kanala abone olmağı və bildirişlər açmağı unutma. O neyini? Çox keyfiyyətli. Deyə, tağa, maşın sürmək istəmirəm. Bunda, burası baxmaq istəyirəm. Çox süperdir. Hökumət evinə var səncə. Şıqlar görə pes edir. Amma bu qabaqdakı bina nə binadır belə? Rəngbərəng bayrağı olan. O Hilton. Ay, deyirəm da Hiltondur. Ay da, ay bilə, mən vaxtı ilə burada şey, könüllüyə gəlmişdim şeydə. Ala, nə də o? Baku Circuit, nə idi ala onun adı? Formula 1. Ay da, necə nifrət eləyirdim bura gəlib gəlməkdən. Bütün tədbirlər saydı. Sonra bu molun adı nə də ala bu? Nə də ala bu molun adı? Parkul var. Mol. Mol, prosto mol yazdım, mal. Onu özümə yazmışam. Aa, çox superdir hökumətin şıxla. Aa, nə harmısan? Ey, möhtəşəmdir. Abşerin otelinə bax. Gedək yaxşı. Gedək görə ara gedirik. Ay bilə, ay bilə. Aa, va, va, va. Qorxma, mən burada oturmuşam, o tərəf qalxdım. Ay da, nədir vurdumsa sürüşdün o tərəfə getdin 5 metr. Ana bax. Götəs də sürüşürsən. Mən gəlim gizlən burada, vurmasın. Mən sən vurmağa xoşuma gəlir, şey, Alqasım. Çünki sən sürüşürsən 5 metr o tərəfə. Ləzzət eləyir. Mamına bax. Maşını vurmağa. Getdi bax 5 metr o tərəfə. Nə qədər oyun yazırsın. Ona yerdə breakdance oynayır. Ürəyi. Gəl futbol oynayaq. Oy, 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 oy. Bu nə dala? Amma Barbie girl, in a Barbie world. Bu nə dala? Allah, bu nə gədə dala? Oy, bləh. Qorxu, həmə sizə dəyərim. Allah öldü. Oo, oo, şaqalat oldum. Ooo. Sən rasist oldun, şaqalat oldun. Black Lives Matter, nə rasist, ayıbdır. Black Lives Matter. Qara dərli Rozovu Niva sürür, öz də Bakıda. Bu şey rasizmdir. Bütün dünya rasizmdən tir-tir əsir, yəni ayda, artıq bir söz deyərik. Azərbaycanda Azərbaycanda qara bala. Azərbaycanda kürdəmirli niqalar. Ayda, uyda, görmüşəm o videoları. Bizim universitetdə var. Yazıq qara dərlini hansısa tapırlar. Hara alsam, kürdən verirəm zat. Bir-birlərlə vuram. Nə dəvə? Nə beş pantobrasiya? Ayda. Gəldən kapaq şəkli çəkək də burda. Oyda, metroya düşdüm, ola. Dəşin, sən də qadımı var çıxdı. Yox. Ay, ayda. Gecə vaxt sürək deyəndə göyə başqa bir şey eləmirik, donstur idi, başqa maraqlar sevirik ki. Cüneyl xan. Yəni, olanı deyək də. Bir dəqiqə, siz indi mənim maşinim yanda saxlanırsınız. Bu arada qara nolledi sürən Əlrizadır. Bu kim idi, Alqasım? Burada isə Septemin... Rozovu Nivası. Hə. Şimdi neyini edir, nə hukuk edir? Oş, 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 oş. O, birisi başlayan kimi ucaq açdı, gördün onu. İki dəfə açdı. Öfürəm. İki dəfən açdı, bunu vurgulamaq lazımdır. 06 iki təkərə qalxır görürsən. Qalxma, abi, bu heç bardiyorda belə iki təkərə qalxır, bu mənə də düzəltmək. Digit, digit, digit. Gədə polisə kömək eləyək, gədə polisə. Gədə polisə. Gədə kömək eləyək. Gəl polisə kömək eləyək, gözlə. Başqa... Sən polisə kömək eləyənlərə baxdı, qalanda avtoruşçu qeydələri. Gədə polisə kömək eləyək, gəl Ayqasın, gəl polisə kömək eləyək. Bu necə polisə kömək, sən arxadan itəliyirik, daha sürətli geçsin. Sən polisə itəliyirə deyidir, mən də sənə itəliyirəm. Bir-birimizə dəstək olaq, mehriban olaq. Bu necə polis maşını gəlir, düz yanından gedirir. Avtoşa güzgür. Oha, oha, necə satır o? Sən motoru gücləndirmişsən, mütləq. Sata bilməzsən o qədər sürətli. Hələ, istəsəm, sən keçirəm, bu dəqiqə, özüm. Mən vəhşiyəm. Oha. Ba ba ba. Ola ola ola. Ola. Oyda oyda oyda. O birisi rəhmətə getirdi. Polis həmi, polis həmi sənə kömək elədim. Oy bilə. Bir rəhmətə sənə kömək elədim da. Tələ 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 deyidir. Tələ tələ sürət yığım.
Belə yox da amıqda. Elin olur. Ala ala. Vay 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 vay. Ala. O nə idi? Ala mən də getdim stoldaya girdim. Ahmet hiç ciddi olamıyorum. Rozumun o altı keçir yanına. Bəli. Hop, qara nolle getirdim. Mən də. Ya bu qara kim? Sən kimsən bu abşey? Ha, qara niyə? Rasist deyilmədi. Afroamerikan rəyli maşın. Afroamerikan maşın. Mən nədir? Mən nə edirəm? Niyə bunu edirəm? Aha, gəl. Nə vardı? Mən sənə heç nə dəymədim. Hər zaman düşürəm bunların arxasında gəlirlər. Ay bura. Polis həmi help mi? Dalımda səkdim düşüb. Gördüm tuturlar, yaxınlaşırlar da dedirdi vururam, aşırdıram, özüm qaçıram. Belə bax. İliştir sağdaşı ağaclara. Uy bula, yox, bircə ağaclara yox, ağaclara yox bircə. Ağaclara nifrət edirəm. Qorxusuna gəbində öz girəcək. Aha, gəl. Əslində kömək elədi ağac mənə bu dəqiqə, sağ olsun, uy bula. Allah, atdın o, küfür deyək. Ay, sağ ol, ay, sağ ol, bax, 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 bax. Nə bax, nə despondum ki, qara dərli Azərbaycan polisi maşınında, özdə lüt. Niyə rasist sən, neysən? Niyə bu qədər rasist sən? Başa düşməm, qara dərli olanda... Bak nigger deseydim o rasizm olar. Alqasım de görüm necə polis necə olurlar de görüm. İzah elə mənə. Au ye sözünü işlətmirsən. Au ye sözünü işlətmirsən avtomatik polis olsan ha. Onlar orada ortada. Azərbaycanda 2-3 nəfər var yəni bunu eləməyən. Dedirik sən suyun üstünə gəz mən suyun altında yoxlayıram. Görüm ardından. Dala sür, gəlmə bu. Oy, oy. Gəlmə. Bu maçda seçmişəm, polis məndən qaçır. Buna dala. Mən götürmüşəm. Vurma onu, vurma. Açı, vurma onu. Xeyr eləmə. Görmürsən maşını. Maşına bax, aç. Qalimvagindən qaçır polis. Harada görmüşəm polis Qalimvagindən dayıdan düşürəm. Sən qaç, bu gəlir. Deyən, bu bina hələ tikilir elə realda, buradakı bina. Deyirəm, həm tanış bir şeydir, həm tanış bir şey deyirlər yəni. Elxan üçün indidən qutarıb da olmuyor. Onun üçün ki, fırlatmışam. Hop. Vura bilərsən mənə. Ola maşın dala gedir, ona bax. Uyda, göydən miniqanla vurur. Göydən daha maraqlıdır, ya. Hoppa, qartalın başı. Bir dəqiqə, gəl 4 nəfər minin mən maşıma. Minigan da salsam onlar bagajnika. Oksidol. Ooo, yao meyo le taç. Yao meyo le taç. Qafım açıq qalır, bir dəqiqə üstündə. Deydir, düş sənlə futbol oynayaq. Heç başına düşməyə ehtiyac yoxdur ki, belə də vuranda futbol oynayaq. Ay, sabah belə. Gözdə. Biraz araz qon verməliyik. Ay, sağ ol. Gözdə. Tula, pas ver. Pas verim, gözdə pas verim. Aa, dinamit atıyor. Mən peynini oynamayım. Apas mal, qasmalı. Uyda, maşını tərpətdi. Davay, gol! Daha dedim, apas mı yanma? Əbdən maşından yumruq vurdu, sən canım. Qoy, açsın. Təşəkkürlər. İyi. Gözdə. Gözdün nə? O nə idi? O nə idi ola? Ayda. Nəyi vurdu sıramalıdır da?